Ümummilli lider Heydər Əliyevin anadan olmasının 100-cü il dönümünə həsr olunmuş paylaşıcı şəbəkələrin rəqəmsallaşdırılmasının dünəni, bugünü, sabahı adlı beynəlxalq elmi praktiki konferans keçirildi. Azərşıq Açıq Səhmdar Cəmiyyətinin mədəniyyət paytaxtımız Şuşada təşkil etdiyi konferansdan öncə tədbir iştirakçıları Fəxri Xiyabanda Ulu Öndər Heydər Əliyevin məzarını ziyarət etdilər. Konferansda dövlət qurumlarının rəsmiləri ilə yanaşı Türkiyə, Almanya, Belçika, Rusiya, Qırğızistan və Tatarstan Respublikasından gələn nümayəndələr iştirak etdilər. Konferansı giriş sözü ilə açan Azərşıq Açıq Səhmdar Cəmiyyətinin sədri Vüqar Əhmədov bildirdi ki, ümummilli lider Heydər Əliyevin 1970-1980-ci illərdə elektroenergetika sahəsində həyata keçirdiyi geniş miqyaslı islahatlar indi də bu sistemdə və şəbəkələrin rəqəmsallaşdırılmasında sağlam təməl rolunu oynayır. Prezidentin Şuşa rayonunda xüsusi nümayəndəsi Aydın Kərimov çıxışı zamanı tədbir iştirakçılarını salamladı və Şuşada keçirilən bu beynəlxalq elmi praktik konferansı tarixi hadisə adlandırdı. Daha sonra ümummilli lider Heydər Əliyevin Azərbaycanın elektroenergetika sahəsindəki rolundan bəhs edən sənədli film nümayiş etdirildi. İşləri isə görmək üçün təbiidir ki, həm məharət lazımdır, həm iradə lazımdır, həm təcrübə lazımdır, həm başarışı lazımdır. Ən çox isə ürək yanğısı lazımdır. Konferans iştirakçılarını işğaldan azad edilmiş ərazilərdə ölkə başçısının xüsusi diqqət və nəzarəti altında aparılan geniş miqyaslı yenidən qurma işləri, elektroenergetika sahəsinin müasir tələblər əsasında qurulması haqqında da geniş məlumat verildi. Qonaqlar arasında yer alan keçmiş mer Alek Budargin maraqlı fakt açıqladı. O bildirdi ki, Sovet dövründə siyasi hakimiyyətdə olan Heydər Əliyev tərəfindən Nariz şəhərinin meri təyin edilib. Tədbirin əhəmiyyətinə də toxunan Alek Budargin Şuşada keçirilən beynəlxalq konferansı Davos Dünya İqtisadi Forumu ilə müqayisə etdi. Mən çoxlu beynəlxalq konferanslar və forumlarda oluram. Turizm də burada inkişaf edir, amma mənim üçün Şuşa enerji Davosudur. Burada gələcəyə baxan, o platformanı, o yeri axtaran çoxlarının maraqları kəsişir. Burada bilik, təcrübə və strategiya birləşdirilə bilər. Azərbaycanın enerji şirkətlərinin rəhbərlərinin səsləndirdiyi hesabatlar İlk növbədə Heydər Əliyevin ölkənin istiqamətini düzgün müəyyənləşdirdiyini göstərir. Bugün buraya gələndə həmkarlarımızın necə işlər gördüyünün şahidi olduq. Sürətli inkişafla bura həm də enerji sektorunda güclü mütəxəssislərin görüş yeri olacaq. Ölkədə həyata keçirilmiş bu böyük siyasətin nəticəsini görməkdən məmnunam. Azərbaycanda belə böyük layihələrin həyata keçirildiyi üçün şadam. Şuşa şəhərində olan potensialı görə bilirəm. Burada görülən işlərin enerji potensialı ilə yanaşı, turizm potensialı da çox yüksəkdir. Azad olunmuş Şuşa şəhərində olmaqdan məmnunam. Biz gördük ki, burada böyük dağıntılar baş verib. Buna baxmayaraq, qısa zamanda yenidən qurma istiqamətində böyük işlər görülüb. Enerji sektorunda əməkdaşlığın həyata keçirilməsi təqdirə layiq hadisədir. Bugünkü tədbir regionun inkişafına ciddi təsir göstərəcək. Ölkə başçısı İlham Əliyev energetika sahəsinin inkişafına böyük diqqət göstərir. Avropa ölkələri ilə Azərbaycan arasında bir sıra ciddi memorandumlar imzalanması inkişafın nəticələrindəndir. Şuşada qəhrəman energetiklərlə tanışlıq imkanım oldu. Çətinliklərə baxmayaraq onlar işlərinin öhdəsindən böyük əzmlə gəlirlər. Azərbaycanda, xüsusilə Qarabağda texnoloji yeniliklər tətbiq etmək üçün geniş imkanlar var. Konferansın təşkili sayəsində çox sayda mütəxəssislə tanış olmaq böyük əhəmiyyət kəsb edir. Geniş fikir mübadilələri təcrübəmizin artmasında ciddi rol oynayacaq. Həmçinin konferans iştirakçılarına Qarabağ Yaşıl Enerji Zonası tələblərinin beynəlxalq normalarının müasir texnologiyalar və innovativ həllərlə tətbiqi, elektroenergetika sistemi və şəbəkələrində ekoloji amillərin nəzərə alınması, həyata keçirilən mühüm texniki-iqtisadi tədbirlər haqqında da ətraflı məlumat verildi. Geniş fikir mübadiləsinin aparıldığı tədbirdə işğaldan azad edilmiş ərazilərdə rəqəmsallaşma proseslərinin beynəlxalq standartlara uyğunlaşdırılması, müasir şəbəkə quruculuğu indikatorlarının müəyyən edilməsi və tətbiqi istiqamətində müştərək metodiki vəsaitlər və elmi araşdırmaların hazırlanması qərarı alındı. Heydər Əliyevin 100 illiyinin mənim üçün bəlkə də ən böyük hədiyyə idi bu. Yəni bu insanların Türk dünyasının kutsal bir şəhəri olaraq qəbul etdiyimiz Şuşaya toplanması, burada belə bir konfer düzenlenmesi ve bu insanları gidip kendi ülkelerinde ben biliyorum ki ben dahil olmakla biz bunu anlatacağız. Konferanstan sonra Şuşa Rəqəmsal İdarəetmə Mərkəzinə ekskursiya təşkil edildi. Tədbir iştirakçılarını maraqlandıran suallar təfərrüatı ilə cavablandırıldı. Bir çox ülkelerden bura nümayəndələr gəlib. Bu konferans çox əlamətlər hadisi oldu. Mən bunu tarixi konferans adlandırardım. Biz Azərşıqla sıx əməkdaşlıq edirik. Hazırda Tatarstan Respublikasında şəbəkələrin rəqəmsallaşdırılması ilə bağlı təcrübəmiz var və biz bu təcrübəni bölüşürük.
Elektrik şəbəkələrinin rəqəmsallaşdırılması istiqamətində hazırda atılan addımlar və gələcəkdə həyata keçiriləcək islahatların elmi, texniki və iqtisadi aspektlərinin beynəlxalq ekspertlərlə mütəmadi təcrübə mübadiləsinin, iştirakçı ölkələrdə təsdiq edilmiş tematikalar üzrə fikir mübadilələrinin təmin edilməsi haqqında razılıq əldə olundu. Beynəlxalq Energetiklərin Şuşa Təşəbbüsü adlı sənəd hazırlanaraq konferans iştirakçılarına təqdim edildi.